Tehran Orucuoğlu birbaşa bağlantıya qoşulur. Haradadır, hansı məntəqədədir, olduğu yerdə vəziyyət necədir, bizə son məlumatları çatdıracaq. Tehran Orucuoğlu, salam, sabahınız xeyir olsun, eşidirsinizmi bizi? Necədir vəziyyət, sabahın xeyir. Sabahınız xeyir olsun Rahil, sabahınız xeyir olsun Sevda, sabahınız xeyir olsun Azərbaycan. Eşidirəm və çox yaxşı eşidirəm. Çox gözəl. Biz də səni eşidirik. Necədir vəziyyət? Haradasan? Müşahidələr nə deyir? Bəli, müşahidələrin nə deyir? Bəli. Rahil Sevda, biz də səhər saat 6 radələrindən etibarən artıq məntəqələri bir-bir gəzirik, buradakı vəziyyətlə tanış oluruq. Saat 8-ə qədər bütün məntəqələrdə demək olar ki, hazırlıq proseslərinə başlanıldı. Biz saat 7:00-dan 8:00-a qədər məntəqələrdəki hazırlıq proseslərini görüntülədik. Hazırda biz 17 saylı Yasamal Seçki Dairəsinin 26 saylı məntəqəsindəyik. Səhər saatlarından etibarən saat 8-də biz artıq məntəqənin qarşısında xeyli sayda insanı toplaşdığını gördük və həmin insanlar səs vermək üçün məhz məntəqə açıldıqdan sonra demək olar ki, bir axın etdilər içəriyə. Ümumilikdə bugünləri 6 milyondan çox seçici səs verməsi gözlənilir ki, bununla bağlı da 6319 daimi və 218 müvəqqəti olmaqla 6537 seçki məntəqəsi yaradılır. Ümumilikdə isə 23 mindən artıq Azərbaycan vətəndaşının 37 ölkədəki səfirlik və konsulluqlarımızda səs verməsi planlaşdırılır. Bugünün təbii ki, əhəmiyyəti həm də ondan ibarətdir ki, 30 illik işğaldan sonra ilk dəfə işğaldan azad olunan torpaqlarımızda da məhz səs vermə prosesi keçirilir. 7 namizəddən birisini Azərbaycan vətəndaşları seçəcəklər. Mən istərdim məntəqə sədrimizə yaxınlaşım. Məntəqə sədrimizlə az əvvəl mən söhbət etdim. İndi özü bizə ətraflı olaraq bugün bu seçki məntəqəsindəki proseslərlə bağlı məlumat verəcək. Sizi tanıyardıq zəhmət olmasa, ad familiya. Heydərova Sevda Şamil qızı, 17 saylı Yasamal 3-cü seçki dairəsinin 26 saylı məntəqəsinin sədri. Bilmək istərdik ki, bu məntəqədə nə qədər seçici səs verməsi planlaşdırılır, ümumiyyətlə necə gedir bu saatlara qədər seçki prosesi? Deməli, bu saata qədər bizim ümumi dislokasiyaya düşən 1164 seçicimiz var. Səhər saat 8-də biz seçki məntəqəsini açıq elan etmişik. Seçicilərin çoxu demək olar ki, böyük ruh yüksəkliyi ilə həvəslə gəlir və səs vermə yüksək səviyyədə keçir. Təşəkkür edirəm, uğurlar olsun. Onu da qeyd edim ki, Sevda Rahil, həmçinin xarici müşahidəçilər də var. Biz az əvvəl burada MDB ölkələrindən olan xarici müşahidəçilərin əraziyə gəlib, proseslə tanış olduğunu gördük. Bir 15 dəqiqə vaxt keçirdilər, lazım olan suallarını məntəqə sədrlərinə ünvanladılar, cavabları aldılar və məntəqəni tərk etdilər. Ümumilikdə isə 89.366 yerli müşahidəçi qeydiyyatdan keçib, 89 ölkədən beynəlxalq müşahidəçilər də prosesi 109 beynəlxalq media qurumu akreditasiyadan keçib ki, ümumilikdə 216 xarici media nümayəndəsi də müxtəlif ərazilərdə seçki prosesini izləyir, istər paytaxt Bakıda, istərsə də bölgələrimizdə. Mənim sizə bu saata, bu dəqiqələrə çatdıracağım məlumatlar bundan ibarətdir. Sabahınız bir daha xeyir olsun. Sabahın xeyir, çox təşəkkür edirəm. Təşəkkürlər, Tehran Orucuoğlu bizimlə birbaşa bağlantıdaydı. Proseslərim olduğu yerdə, Yasamalda 3-cü seçki dairəsindədir. O dairəsinin məntəqələrindədir və məntəqələrdən birindən bizə son məlumatları çatdırdı. Təşəkkürlər, Tehran.